Yuxuda çaxır şüşələri və çəlləklə dolu zirzəmiyə düşmək həyatda baş verəcək xoş hadisələrə işarədir. Yuxuda çaxır içirsinizsə, bu sizə sevinç və yeni dostluq əlaqələri vəd edir. Yuxuda çaxırla dolu şüşəni sındırmaq böyük dəbdəbəyə, bolluğa işarədir. Yuxuda çaxırı bir qabdan başqa qaba süzmək, məşhur yerlərə səyahət və müxtəlif əyləncələrə işarədir. Gənc qadın üçün yuxuda çaxır içmək yaxşı əlamətdir. Bu o deməkdir ki, o varlı və mərd alicənab bir insana ərə gedəcək.